Prezident İlham Əliyevin fermanı ilə Təhsil Nazirliyinin adı dəyişdirilərək Elm və Təhsil Nazirliyi olub. Nazirliyin yanında Elm və Ali Təhsil üzrə Dövlət Agentliyi və Məktəbə qədər Ümumi Təhsil üzrə Dövlət Agentliyi kimi iki yeni agentlik yaradılıb. Həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının bəzi elmi müəssisə və təşkilatları qurumun tabeliyinə verilib. Edilən yeniliklərə AMEA-nın filologiya elmləri doktoru Profesor İdris Abbasov da öz münasibətini bildirib. Onun sözlərinə görə akademiyada dəyişikliklərin olması çoxdan gözlənilən idi. Amma sanki bu məsələ düyünə düşmüşdü və gecikirdi. Prezidentin öhdəsinə düşən fərman verməkdir, o fərman verildi. İndi qalan işlər bizlərin boynundadır. Bu fərman verilirsə bunu icra eləmək lazımdır. Bunu daha canla, başla, yəni vicdanla bu işə girişmək lazımdır. Burada şəxsi maraq, şəxsi mənafi güdülməməlidir. Əgər bugündən sonra da, yəni o burada nəzarət nə dərəcədə ciddi olacaq? Yəni bu sahəyə kənardan ciddi nəzarət lazımdır ki, bunları yəni o köhnə qayda ilə idarə etməyə çalışmasınlar. O köhnə o düşüncə tərzindən uzaqlaşsınlar. Əgər belə olsa müəyyən nailiyyətlər qazanacaq. AMEA-nın müxbir üzvü 55 ilə yaxındır ki, akademiyanın alimi kimi fəaliyyət göstərən Profesor Tokay Hüseynov deyir ki, edilən bu dəyişikliklər əslində çox gecikib. Bu addım 20 il öncə atılmalı idi, hansı ki, Rusiya, Gürcüstan, Qazaxıstan və Belarusiyada artıq bu addımlar atılıb və öz nəticəsini verir. Birinci islahatlar başlamaq lazımdır, akademiyyə rəhsətlər. Orada 450 nəfərə qədər adam var, onlar kömək eləməkdənsə akademiyanın işinə üstünə böyük bir tormuzdur, çünki lazımsız sorğular göndərirlər. Rəhsət həzi yarıdan çox pul yiyir, akademiyaya verilən pulu yarıdan çox yiyir. Çünki orada tanışlıqla, başqa yollarla adamlar girir, elə bil ki, ora bir qarışqa mənbəyidir. Bir otaqda 5-6 adam işləyir, cavan adamlar, belə deyək də, nə ilə məşğuldurlar Allah deyir, amma demək konkret elmə məşğul deyirlər. İdris Abbasov həmçinin hazırda müzakirə mövzusu olan AMEA-nın prezident kürsüsünə oturacaq şəxsin kimliyini müəyyənləşdirəcək seçkilərlə bağlı bilinməyən məqamları Mediatürk TV-yə danışdı. Akademiya seçkilər üçün nə qədər mənfi yollara əl atırlar, ora keçmək üçün rüşvətə, korrupsiya qurşanlar, filan qədər həmən dil tapım filan kəslə ora ödüyüm və mən oğlum akademiyanın həqiqi üzvü, ayda da filan qədər oturacam evində maaşımdan əlavə dövlətdən də filan qədər qoparacam. Bu alimə yaraşmayan keyfiyyətdir. Mən yenə deyirəm, adama gətirib bir şeyi təklif eləyəndə, yəni onu bir alim ağlayına, bir vicdanla, qayğı keçliyinə ona yanaşarlar ki, mən görəsən bunu qəbul eləyim ya yox. Tokay Hüseynov 55 illik fəaliyyəti dövründə akademiyada 5 vitse-prezident gördüyünü və onların həyata keçirdiyi işlərdən də danışmağı unutmadı. Onun sözlərinə görə keçmiş prezidentlər arasında məhsuldar olanları da var idi, akademiyanı uçuruma aparanlar da. Amma Ramiz Mehdiyev tabuta son mıxı vurdu. İndi bütün bu olanlar onun dırnaqarası gördüyü işlərin bəhrəsidir deyə AMEA-nın alimi bildirdi. Başladı 8 dənə heç yerdə, dünyanın heç arasında olmayan yerdə 8 vitse prezident təşkil edildilər. Direktorlar oldu, baş direktor, general direktor, direktor maminlar oldu. Belə gülməli şeylər oldu, belə iflaslar da, belə şirdmək. Bu şirdmək gəlib çıxardı ki, bu sabun köpüyü kimi paslamalıydı. Belə bir akademiyaya lazım olmayan, ona məxsus olmayan idarələr var da, o yəni bir akademiyanın içində salıblar. Sonra demək, stat, belə deyək, az hissəsi elmə məşğuldur da, formal tərəfdən. Qalanları onlara köməkçidirlər. O lazım olan şey deyil, o yiyintidən başqa heç nə deyil, belə deyək. Özdə ki, yerpərəli də məşğuldurlar. Kimi bu? Ramiz Mehdi, hamısı Kürt Naxçıvanlarıdır çoxsuzlar, belə deyək,
belə deyək. Bu yer tərəziyle məşğul. Professor Tokay Hüseynov onu da bildirdi ki, AMEA'nın tam ləğv olunması çox uzaqda deyil. Yaxın gələcəkdə onun digər institutları da ləğv oluna bilər. Çünki o institutlar ki qalırlar akademiklərdə, o tam lazımsız şeylərdir. O qurumlar öz başına işləyə bilərlər başqa bir qurumun içində, belə deyək. Dünyada heç arada yoxdur ki, akademiklara pul verirler, hədər yeri 2000 manata qədər bir akademik ada görə alır. Demək, bu rüşvət verir və hansız yolun akademik olub, ömürlük bu özünə belə deyək, çörək kitabçasını alır. Hər halda ümid etmək olar ki, prezidentin sərəncamı ilə edilən bu dəyişiklikdən sonra Elm və Təhsil Nazirliyi adı altında fəaliyyət göstərən qurumda dövlətimiz və millətimiz AMEA alimlərinin fəaliyyətindən daha çox faydalana biləcək. Zeynəb Nadirova, Media Türk TV.